Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bu gecə Bakıya qar yağıb, yolların buz bağlamasına səbəb olub. APA-nın məlumatına görə paytaxtın yüksəklik ərazilərində qar axşam saatlarında yağmağa başlayıb və bütün gecəni davam edib. Qeyd edək ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti bugün Bakı və Abşeron yarımadasında ara bir qar yağacağını, axşama doğru tədricən kəsiləcəyini proqnozlaşdırıb. Paytaxtda gecədən güclü şimal-qərb küləyi əsir. Abşeron yarımadasında gecə havanın temperaturu 0-3 dərəcə şaxta, Bakıda isə 0-2 dərəcə şaxta təşkil edib.